Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinin tabeliyində olan DOST Agentliyinin bir saylı DOST mərkəzi 126 növdə xidmət göstərir. 2019-2025-ci illərdə isə ölkədə 31 DOST mərkəzinin yaradılması nəzərdə tutulur və bu mərkəzlər ümumən 2,8 milyon vətəndaşa sosial yönümlü xidmət göstərəcək. Əmək və Əhalinin Sosial Müdafiə Naziri Sahil Babayev bildirdi ki, DOST mərkəzinin fəaliyyətə başladığı gündən ötən bir ay ərzində mərkəzə 8000-ə dək vətəndaş müraciət edərək, burada əmək, məşğulluq, əlillik, sosial təminat, sosial sığorta və digər sahələr üzrə xidmətlərdən faydalanıb. Bu ildən özünü məşğulluq proqramına qoşulan, aktivi alan hər bir vətəndaşın şəxsi kabineti açıq ictimai açıqlığından qoyulacaqdır. O vətəndaş necə yazılıbdır proqrama, o vətəndaş aktivləri alanda onun video çəkilişi, öz imzalı müqaviləsi və Qida Təhlükəsizlik Agentliyinin arayışı ki, bu heyvan sağlamdır. Hər bir 10 min vətəndaş bu il heyvan alacaqdır və ya avadanlıq alacaqdır, hər biri olacaqdır açıq, ictimai açıq bir portalda. Bunu da bu şəkildə məşğulluq altı sistemindən tam inteqrasiya edirik. Peşə hazırlığının inteqrasiyası hazırlanır. Çünki məşğulluq sisteminin ən vacib elementlərindən biri budur. Çünki bizim bugünlərin ən böyük problemimiz ixtisassız işçi qüvvəsinin çoxluğudur. Ona görə də ciddi peşə hazırlığı konsepsiyası hazırlıq. Ölkə üzrə bir 12-15 peşə tədris mərkəzlərinin yaradılması. Bu peşə tədris mərkəzlərində ən azı ildə 15-20 min insana xidmət göstərilməsi. 15-20 min insanı biz perikvalifikasiya ilə məşğulluq bazarına, əmək bazarına qazandıra bilsək, əlbəttə ki, Azərbaycanda əmək bazarının inkişafına çox böyük töhfə verəcəkdir. Əlavə 9 təqaüd 14 müavinətin avtomatlaşdırılması üzərində iş aparılır. Pensiya kimi onlar da proaktiv təyin olunacaqdır. Əlilliyə görə pensiya təyinatı proaktiv təyinata keçibdir. Yəni, mexanizmlərimiz həm DOST mərkəzində fiziki xidmətin keyfiyyətinin artırılmasıdır, həm də elektron xidmət. Nazir Sahil Babayev aparılan sosial islahatlardan və həyata keçiriləcək layihələr barədə də danışdı. Yeni bir sosial paket də gəlir. O da insanlarımıza çox böyük dəstək olacaqdır. Əlavə olaraq, avtomobil təyinatı genişləndi. Bu il 600 ədək avtomobil verəcək və növbədə olan insanlarımızın 60%-ini əhatə edəcək. Mənzil təminatı genişləndi. Keçən il 626, bu il 800 və ildən ilə artaraq növbədə olan 4000 insanımızı 3-4 il ərzində evlərlə təmin edəcək. Cənab Prezidentin son sərəncamı ilə 5 milyon məbləğdə vəsait ayrıldı. Bu imkan verəcəkdir 58 rayonda gün ərzi mərkəzi yaradır. Gün ərzi mərkəzi pulsuz bağçadır. Az təminatlı ailələr üçün 40-50 min layihə çərçivəsində yaradılan pulsuz bağçadır. Yəni bir kənd evi icarəyə götürülür, 5 dənə müəllimin maaşı verilir, 2 dənə həkimin, tibb bacısının maaşı verilir, müəyyən ləvazimatlar ayrılır və o 100 dənə həmin kəndin kəsib ailələrinin uşaqlarına gün ərzində, onunla görə adı gün ərzi, onlara qulluq göstərir. Və bu konsepsiyanın gözəlliyi nədən ibarətdir? Biz bağça segmentinə bütün ölkəni əhatə edincə milyonlarla vəsait xərcləyib çoxlu uzun müddət gözləməliyik. Amma gün ərzi mərkəzi kiçik vəsaitlə ölkənin 58 rayonunda belə bir mərkəzin yaradılmasına imkan verəcək. Ahıllar evləri yaradacaq bu mexanizm çərçivəsində. İcma əsaslı reabilitasiya mərkəzləri, yenə də kiçik layihədir. Bir otaq kirayə götürülür, 2 dənə həkimin maaşını ödəyirik, o orada əlilliyi olan şəxslərimizə, ailələrimizə pulsuz xidmət göstərir. Logoped xidmətindən tutmuş, psixoloq, sosioloq xidmətinə qədər ora təqdim edirik. Yəni geniş belə bir segmentimiz də var. Və sosial müəssisələrimiz əlbəttə o şəbəkədə genişlənəcəkdir. 5 illik planımız var. DOST mərkəzinə müraciətlərin sayı günbəgün artır. İlk günlərdə müraciət edənlərin sayı 300-350 nəfərə qədər idisə, artıq 400-450 nəfərə qədər müraciət edənlərin sayı artıb. Bəzən 500 nəfərdən çox müraciət edən vətəndaşlar da olur. Yekun nəticəyə görə ümumilikdə DOST mərkəzinə 8372 vətəndaş müraciət edib və bu vətəndaşların da demək olar ki, hamısı DOST mərkəzinin xidmətlərindən razı qalıblar. Bu barədə Reala DOST agentliyi mətbuat katibi Şahin Əliyev deyib. Bir saylı Bakı DOST mərkəzi məlum olduğu kimi artıq bir aydan çoxdur fəaliyyət göstərir. Mayın 9-unda Cənab Prezidentin iştirakı ilə açılışı oldu mərkəzimizin və bu müddət ərzində mərkəzə müraciət edənlərin sayı artıq günü gündən artır. İndi gün ərzində biz artıq 400 üzərində, 400-450 bəzən isə hətta 500-dən çox vətəndaşa xidmət göstəririk və bu xidmət göstərilən vətəndaşlar arasında aparılan sorğu da göstərir ki, bu vətəndaşların xidmətlərimizdən məmnunluq səviyyəsi kifayət qədər yüksəkdir və hətta 100%-ə yaxındır. Bu da başa düşüləndir, çünki birincisi burada
126 xidmətin hamısı bir dam altında, bir pəncərə vasitəsilə və şəffaf, operativ, rahat, əl çatan şəkildə göstərilir. Digər tərəfdən isə bu xidmətləri göstərən əməkdaşlarımız xüsusi çox ciddi bir seçim mərhələsindən keçilərək seçilirlər və onların müəyyən bilik və bacarıqları ilə yanaşı şəxsi keyfiyyətləri də mütləq və mütləq nəzərə alınır. Onların psixoloji cəhətdən vətəndaşlarla davranış, etik davranış qaydalarına riayət etməsi və s. mühüm amillər mütləq nəzərə alınır ki, bu insanlar, yəni əməkdaşlar, bizim əməkdaşlarımız, sosial agentlərimiz vətəndaşlarla ünsiyyətdə olarkən, vətəndaşlara xidmət göstərərkən, onlar bu ünsiyyətdən, vətəndaşlarımız bu ünsiyyətdən, bu xidmətdən maksimum razı qalsınlar. Qeyd edək ki, DOST mərkəzinə müraciət edənlərin sayı sürətlə artmaqda davam edir.